İyunun 18'inde Şərq tərəfdaşlığı ölkələrinin video konferans formatında keçirilən samitdə Prezident İlham Əliyev Ermənistanın başnaziri Nikol Paşinyanı tarixi faktlarla susturdu. Prezident İlham Əliyev növbəti dəfə Ermənistanın işğalçılıq siyasətini ifşa etdi. Cənab Prezidentin beynəlxalq hüquqa, tarixi həqiqətə və reallığa əsaslanan çıxışı faktlarla bunu sübut etmişdir. Və hesab edirəm ki, dünən bunun çox vacib bir əhəmiyyəti var idi. Ona görə ki, bu sadəcə hansısa bir polemika deyil idi. Bütün Avropa siyasətçilərin qarşısında növbəti Paşinyanın iflası idi. Ona görə bu nöqtəyi nəzərdən ümumi şəkildə qiymətləndirərək konkret olaraq qeyd etməliyəm ki, Paşinyanın apardığı siyasət özünün bəyan etdiyi, yəni Paşinyanın bəyan etdiyi dırnaq arası dəyərlərin artıq heçə çıxmasıdır. Beynəlxalq aləmdə nüfuzunu get-gedə itirən Nikol Paşinyan Şərq tərəfdaşlığı ölkələrinin video konferans formatına keçirilən samitində də özünü bir daha nümayiş etdirdi. O hələ də anlamır ki, beynəlxalq səviyyəli məhkəmənin qərarına təhrif etmək yol verilməzdi. Və Ramil Səfərovla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin qərarında da Azərbaycana qarşı hər hansı bir ittiham irəli sürülməyib. Beləliklə, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı əsasında Azərbaycanı ilkçilikdə ittiham edən Paşinyan növbəti dəfə özünün yalan və saxtakarlıqlarını ortaya qoydu. Əlbəttə, bu birinci hal deyir. Ölkə prezidenti bundan əvvəl də Valdaq çox nüfuzlu bir beynəlxalq tədbirlərdə, Valdaq diskussiya klubunda, o cümlədən Münxen Təhlükəsizlik Şurasında və dünən keçirilən müşavirədə, video konferansda bir daha ölkə prezidenti konkret faktlarla, əsaslanmış faktlarla bugünə kimi Ermənistanda və dünyada sərsəm bəyanatlarla yadda qalmış Nikol Paşinyanın bir daha yalanlarını sübuta yetirdi və bir daha adlandırdı ki, Ermənistan siyasətinin mərkəzində faşizm siyasəti dayanır və Ermənistanın baş naziri və heç bir rəsmisi ümumilikdə terrorizmlə bağlı, terrorizmə qarşı mübarizə tədbirlərindən danışmağa heç haqqı yoxdur. Çünki bu dövlət özü birbaşa terrorist bir hakimiyyətdən ibarətdir. Avropa İttifaqı və Şərq tərəfdaşlığı ölkələrinin dövlət və hökumət başçılarının video konferansında Prezident İlham Əliyevin çıxışına cavab verməyə cəhd edən Ermənistanın baş naziri Nikol Paşinyan özünü gülünc vəziyyətə qoydu. Azərbaycan prezidentinin beynəlxalq təşkilatların qətnamələrinə əsaslanan çıxışı və səsləndirdiyi tarixi həqiqətlər Nikol Paşinyanın bu həqiqətlər qarşısında aciz olduğunu göstərdi. Möhtərəm cənab prezidentimizin Paşinyana susmağı tövsiyə etməsi və digər rəsmilər tərəfindən də bunu müsbət qarşılanması həqiqətən də bir daha Azərbaycan diplomatiyasının uğuru kimi qiymətləndirmək olar. Ümumiyyətlə, mən düşünürəm ki, Azərbaycanın beynəlxalq təşkilatlardakı fəaliyyəti çox müsbət qarşılanır və Azərbaycanın mövqeyi hər kəs tərəfindən qəbul edilir və xüsusilə də Avropa ölkələri ilə əməkdaşlıq Avropa və dünyanın aparıcı ölkələri tərəfindən çox müsbət qarşılanır.